Agroservis Açıq Səhmdar Cəmiyyətinin Yevlax Regional Nümayəndəliyinin nəzdində fəaliyyət göstərən təlim tədris mərkəzində kombayn mexanizatorlarına ödənişsiz təlimlər keçirilib. Cari ildə taxıl biçininin itkisiz və mütəşəkkil həyata keçirilməsi məqsədi ilə təşkil olunan təlimlərə taxıl yığan kombaynları idarə edəcək 90 mexanizator cəlb olunub. Təlimlərdə mexanizatorlara kombaynların idarə edilməsi, düzgün texniki xidmətin göstərilməsi, texnikaların nizamlanması işləri, istismar zamanı baş verə biləcəyi nasazlığın aradan qaldırılması və təhlükəsizlik qaydalarına düzgün riayət edilməsi ilə bağlı ətraflı məlumat verilib. Hal-hazırda bizdə mövcud olan bütün kombayn markalı kombaynlar üzrə təlimlər keçirilib. Bugün təlimlərin son günüdür. Deməli, hal-hazırda bugün sonuncu təlimdə New Holland TC490 markalı kombaynlı təlimləri keçirildi və bu təlimlərdə əsasən zavod tərəfindən göndərilmiş peşəkar mütəxəssislər və eyni zamanda Agroservis Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri tərəfindən interaktiv və praktik olaraq təlimlər həyata keçirilir. Təlimlərin keçirilməsinin əsas məqsədimiz ondan ibarətdir ki, hər zaman bilirsiniz ki, taxıl biçinə yeni innovativ kombaynlar verilir və bu kombaynların idarə edilməsində, konfiqurasiyasında, parametrlərində müəyyən qədər dəyişikliklər olunur və mexanizatorları mütəmadi olaraq bu yeniliklərlə tanış etmək, onların düzgün idarə olunması, biçinə hazırlıq vəziyyətinə gətirilməsi həm də eyni zamanda biçin zamanı yaranan hər hansı bir nasazlığın operativ şəkildə mexanizator tərəfindən həyata keçirilməsi və bu da bizə itkisiz taxıl biçini deməkdir və buna görə də biz bu kimi təlimləri mütəmadi olaraq hər il həyata keçiririk. Bu ildə pandemiya şərtlərinə uyğun olaraq qaydalara riayət edilməklə bu təlimlər keçirildi. Təlimdən sonra imtahandan keçən hər bir mexanizatora sertifikat təqdim edilir. Qeyd edək ki, sertifikatı olmayan mexanizatorlarla Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən operativ lizinq müqaviləsi bağlanılmayacaq.